Eine aserbaidschanische Sendung von Radio Flora. Danışır Azerbaycan Demokrat Firqəsi. Bu seda, sedai firqəyi demokrat Azerbaycan ist. Kandiran yurdumuza kez bakanlar yok olsun. Böhtan deyip adımıza şer yapanlar yok olsun. Halkımızın icitliği düşsün dilden dillere. Emelleri yadigar tek dalsın ilden illere. Ben deyirem Azerbaycan kahramanlar yurdudur. Şücaatli Tatarkanlar, Ağırkanlar yurdudur. Döş bazar şahlarını yola salmış bu diyar, onun her bir karşında ecdadımın hakkı var. Aziz kardeşler, firkemizin rehberliği altında halise yerlerini ve halk düşmanlarının yerlerini kentlilerin arasında taksim edip, onların eline silah vererek aldığınız toprak ve azadlıktan müdafiye etmelisiniz dedik. İndi sizin boynunuzda büyük vazife durur. O aldığınız toprakları saklamak ve aldığınız azadlıktan müdafiye etmek. İndi bütün İran kentlileri, Azerbaycan kentlilerinin aldığı topraktan ilham alıp ayağa kalkmış, teken yemiştir. Mürteciler bu hareketten gazeplenip ve o azadlığı boğmak istedi. İran'da büyük mübarize başlanmıştır. Azerbaycan kendisi bu mübarizenin pişahengi olup kabağda gideni olacak. Yaşasın Azerbaycan kendisinin azadlık yolunda apardığı mübarizesi. Oh,
çaş bülbül çalır keman, çal senden yüzün, ben tez alt perdeli gözel gonçal. Bahar dilkeş bülbül çalır keman, çal senden yüzün, ben tez alt perdeli gözel gonçal. Toy bu saat başlanmıştır çaman. Əziz dinləyicilər, Azərbaycan Demokrat Firqəsinin internet radiosunun növbəti verilişi ilə 2014-cü ilin yanvar ayının 3-də sizin hüzurunuzdayıq. Bugünkü proqramımızda bu verilişləri sizə təqdim edəcəyik. Əziz eşidənlər, bugün Böyük Azərbaycan Xalq İnqilabı olan 21 Azər Hərəkatının il dönümünə həsr olunmuş fövqəladə verilişin davamını sizə təqdim edəcəyik. Və nəhayət proqramımızın sonunda Mavi İşıq verilişi efirdə səslənəcəkdir. Bizimlə qalın, bizi dinləyin. Çox uzun deyildi bu həyat, Tavri zilfin at qoy gülsün əşk ilə Vuruş öz xalqınla sən də yan-yana, Qır tök düşmanları mərdi mərdana, Qov öz vətənindən işqalçıları, Hər istəyi marçını, hər zülümkarı, Qorxma döyüşlərdə axsa da qanın, Yaxud dodağından çıxsa da canın, Dayan, qoy düşmənlər tarmar olsun, Sənin də vətənin bəxtiyar olsun. Bu köhnə dünya od tutsun yansın, Azadlıq bayrağı şən dalgalansın. Səhənd. Toy bu saat başlanmışdır kəməldə, Hər gülünlə bir də bir xəldan saxlamışdır, Bir piyağ kəməldə hər lanə. Xoş şəhərməndən əziz, با سلام‌های گرم و آتشین خدمت تک تک شما عزیزان سال نو 2014 را به همه شما عزیزان تبریک گفته آرزو می‌کنیم که امسال بر شدت و حدت و نتایج مثبت مبارزات ملت ترک آذربایجان و دیگر ملت‌های ساکن کشور کثیرالملی ایران برای به دست آوردن طبیعی‌ترین حق و حقوق انسانی خود یعنی آزادی، دموکراسی، عدالت اجتماعی برابر حقوقی زنان با مردان و حق تعیین سرنوشت به دست خود افسوده شده و روز به روز شاهد دستاوردهای بیشتری در این زمینه باشیم. در برنامه امروز بخش سوم ویژه برنامه انقلاب کبیر آذربایجان 21 آذر را با هم خواهیم شنید و در قسمت آخر برنامه در بخش ماوی شک نور آبی قطعه شعری از شاعر مبارز و انقلابی استاد عارف صفا به نام بستیر را به سمع شما عزیزان خواهیم رسان. با ما باشید و به برنامه فیلگر رادیوسو رادیوی اینترنتی فرقه دموکرات آذربایجان گوش فرا دهید. Mən çəkərkən eşqə cəfa, sən sürürdün onda səfa, sən sürürdün onda səfa, mən çəkirdim eşqə cəfa. Çox uzun deyildi bu həyat, Tavri zilfin at qoy gülsün, eşq ilə kayna. Çox uzun deyildi bu həyat. Danışır Azərbaycan Demokrat Firqəsi. Simsedo, Sedoy Firqəyə Demokrat Azərbaycan است. Balaş Azəroğlu Şirin, Fərhad və Xosrovşa Belə rəvayət edirlər, günlərin birində Şirin Xosrovla Fərhadı bir yerdə görəndə üzünü tutub Xosrovşaha deyir Dünyanı sənə versələr əgər, nə edərsən?
Xosrov məğrur məğrur, onu sənə bağışlayaram, ey Dilbər. Şirin Fərhaddan xəbər alır. Bəs sən, dünyanı sənə versələr nə edərsən? Fərhad, dünyanı mənə versələr əgər, ondan tək səni götürərəm, ey Dilbər, demiş. Şirin Xosrova baxıb, xəfifcə gülmüş. Danışır Azərbaycan Demokrat Firqəsi. Tim Seda, Sedai Firqiyev Demokrat Azərbaycan əz. Azərbaycan milli hökuməti bir həqiqətdir. Böyük pişivəri. Asla yeri kəmər düşər belində. حکومت ملی آذربایجان یک حقیقت است. پیشوری کبیر. هموطنان عزیز، در این قسمت از برنامه توجه شما را به سومین قسمت ویژه برنامه انقلاب کبیر آذربایجان 21 آذر جلب می کنیم. در ابتدا صحبت های یکی دیگر از شاهدان زنده تاریخ، یکی از شیرزنان آذربایجان، عضو رهبری فرقه دموکرات آذربایجان، یولداش عادله خانم چرنیک بلند را در مورد تاریخ و چگونگی تشکیل و پیدایش فرقه دموکرات آذربایجان، انقلاب کبیر آذربایجان و از پی آن تشکیل اولین حکومت مردمی، ملی، دموکراتیک، مستقل، مدرن و پیشرفته در کل تاریخ کشور کثیرالمللی ایران را با هم می‌شنویم. یولداش عادله خانم چرنیک بلند چنین می‌گوید: زمان زمانی بود که آدم نمیدونید که به این جریانات چطوری کشیده میشه، یعنی این حکم زمان بود. این زمان همه میخواستن در این مسائل شرکت بکنن، به قول آذربایجانی ها اشتراک بکنن، یعنی حکم زمان بود که انسان فعال باشه. مادرم خیلی زن روشن فکری بود، پدرم بیچاره اونم همینطور روشن فکر بود. ماها چون یک زمان سال 1938 از آذربایجان شمالی رفته بودیم آذربایجان جنوبی اردبیل، به ماها میگفتن مهاجر، چون که تمام مهاجرها مثل که این زمان اینطوری فعالیتشون بیشتر بود. ما چند نفر بودیم: رفیق دیده‌کنان مختار، رحیم مباهی. من میخوام یه چیزی بگم اضافه از این: اسم رحیم مباهی اسم حزبی اون بود، رحیم سعیدی. نمیدونم چرا لقب سعیدی برای خودش برداشته بود. اون خیلی از بچه های فعال ما بود. وقتی دوم که من ایران بودم، رحیم گفت که بعد از شما که از اردبیل رفتید باکو، بعد از اون تا اون وقتی که من رفته بودم وقتی دوم تهران در بیمارستان شوروی دکتر کار میکردم، سال 1958 تا سال 1966 اون به من میگفت بعد از شما من 12 بار زندانی شدم، اما هر دفعه که در زندان بودم از این یک سال حکومت ملی صحبت میکردم. میگفت من خیلی خاطره ها دارم، اما اون یک سال حکومت ملی ما هر وقتی میگفت من زندان بودم دورم کردم، مردم رو جمع میکردم، فقط از این صحبت میکردم، از این یک سال صحبت میکردم. من همیشه اینجا وقتی از من کسی سوال میکنه جواب میدم، اول اسم اون رئیس مبارک ما را که چند سال پیش
فوت کردن و اینقدر وابستگی به تشکیلات ما داشتن قبل از فوتش با صدای خیلی سختی برادرش این میدونست که این داره میمیره زنگ زد من دیدم صداش خیلی بد میشنوم خیلی صداش بد در میاد و حنجرهش مثل که سرطان بود اما این قبل از مرگش میخواست که صدای ما را بشنوه یعنی فقط منو نه منو در نظر میگرفت که چند نفر شما اینجا بودیم از دوران تشکیلات جوانان اردبیل که چند نفر اینجا بودیم این میخواست که از اینا با خبر باشه قبل از مرگ اینقدر وفادار بود به این سالها حتی من وقتی که تهران بودم شوهرم یکمی مریض بود یکمی نه محکم مریض بود اونم که از سواک ما را اینقدر زده بودم پترش که مریض از سواک اومده بود بیرون اون وقت وقتی رحم اومد خونه ما شوهرم یه جور یکمی جوری دیگه به این نگاه کرد که این مرد چیه که اومده با زن من اینجوری صحبت میکنه بهش گفت برادر دادار من گوش نفرین اینه مونم آورم خوشی گرسه در گل مسجد تامشازی هست یعنی یه همچه رفیق بود برای اون من میخواستم که اسمش اینجا بزن قبل از مرگشم همون حرفش یادم افتاد که به شوهر من گفت که بوی 40 نفر از این میگیرم مثل این که قبل از مرگشم زن زد به اینجا که بوی رفاقایی که اینجا هست پیش اون یکی به دیمار از صدای من پیم برسه یه همچه رفیقه بود بعد از چند روز بعد از اون خود کرد اگر قسمتیم اولارسا alarım seni yar can eğer kısmetim olursa alarım seni yani میگم که این یک سال حکومت ملی که ما داشتیم با تلفن با صحبت من نمیدونم با این باید سالها صحبت کرد همون نمیشه یک سالهایی بود که اولین دفعه که رادیو تبریز شروع کرده صحبت کردن من هنوزم که الان 80 سالمه هنوزم تو گوشمه شش با شش شعری که بود میدونم شعری میگفت و میگفت دانشجو تبریز دوباره بازم میگفت میگفت چند تا مصرع آخرش میگفت دانشجو تبریز برای مثال ما چیکارا نمیدونم همه میکرد مثل چیکارا را آسفالت کوچه های ما آس داشتیم فلارمونی داشتیم من الان از تبریز صحبت نمیکنم از اردبیل صحبت میکنم کارهایی که ما میکردیم ما اصلا تئاتر تشکیل داده بودیم در دبیرستان سپهری سالن دبیرستان سپهری چی بگم من فقط اون میتونم بگم که کارهایی که در این یک سال کرده شده فکر نمی کنم 30 سال 50 سال آدم بتونه این همه کار بکنه مدرسه ها کتاب ها به زبان آذربایجانی دور هم جمع می شدیم اول جلسه می کردیم بعد ساعت و یا خود توصیف می دادیم یار جان گنج یاشم دا بیر یار سیدیم منیم اومدی یعنی حکم زمان بود که انسان فعال باشه درست من اون زمان کوچیک بودم سنم کم بود اما خوب یادمه کلاس پایین بودم مثل که یکی عکسی اون زمان حالا من نمیدونم اینو بگم به شما مصلحت یا نه حتما نقاشی خوب بود شعر میگفتم نقاشی میکردم یک عکس استالینی کشیده بودم در این عکس حاشیه های چیزه نشته سلا خودی که کشیده بوده چیزه میگفتم مثل که اونجا شعرها نوشته بودم نمیدونم ما خیلی کوچه با قلم زنده باد استالین زنده باد نمیدونم دنیا زنده باد آذربایجان یه همچی چیزایی و اینو نگو معلم نقاشی ما برده نشون داده که مدیر رئیس دبیرستان ما آقای خود نبو از رفقای حزبی بوده اون زمان هنوز فرقه نبوده یعنی حکومت ملی هنوز نبود من یادمه میدونم 10 سال داشتم دوست 10 سال داشتم یه همچه سنی خلاصه در این عکس در اومد از این جایی که من دعوت کردم منو
عوض کردم، دیدن نقاشی خوب نمیدونم شعرها میگفتم، روزنامه بود در اردبیل، روزنامه جودت به اسم جودت، شعرامو اونجا مینوشتم، مینوشتن شاعر 14 ساله عادله، نه همچین شعرهایی، شعرهای اون زمان بالاش آذراوغلی مجلس شعرها داشت که اتاق تاریخ این روشن، اما همه اون دو جمع شده بودن چیز میگفتن از زمان ما، یعنی چیزی شد که مثل که اگر من خوب یادم مونده باشه اینطوری کشیده شدم به این مسائل. پدر مادر من حالا بهش میگن هتل، اون وقت ما میگفتیم مسافرخانه، این مسافرخانه داشت به اسم خوشید، مثل که هنوزم اون اسم مونده، همون مسافرخانه مونده، اینطوری به من گفتم. برای اونجا جایی بود که همه میمدن اونجا، منم از دبیرستان که میمدم اول میرفتم اونجا غذا میخوردم، بعد میرفتم خونه. وقتی که اونجا ها میرفتن توی تمام این جریانات بودم. حالا در این سنستا فکر میکنم که تمام این مسائل شد که من کشیده شدم به راه جوانان تشکیلات آذربایجان، حکومت مصر، زمان حکومت ملی. تا اون وقت اردبیل ما سینما ندیده بودیم، یه حتی ناکیسی بود بفلک، بعد از ما خیلی عذیت کردنش، اما من که تهران بودم دیدمش، زنده بود، حتی ناکیس سینما ساخت اولین بار در سال 1946 45 شاید دقیق یادم نیست، آشون مالالان ما اونجا دیدیم. من یادم این دفعه نگاه کردم اون آشون مالالان در دبیرستان سفری، ما که سالون نداشتیم، دبیرستان سفری اردبی سالونی بود نسبتا بزرگ، تمام جلساتمون اونجا میکردیم، برای اینکه مردم رو جمع کنیم اول صحبت میکردیم، شعر میگفتیم، نطق میکردیم، بعد از اونم کنسرت میدیم. کنسرت همون خدا بیامرز ربابه، حالا اینجا میگن ربابه مرادوا، این ربابه اشراقیه، دکتر مولا خلیل اشراقیه، ربابه میرخید، منم دور اون مامزین یه سینکا بهش میدیم، منم دور اون لباس پسر میپوشیدم، دور اون میپیچیدم با این لباس چرکسی میرخیدم، بعد رو بابا آواز میخوند صدای به اون سینکا خودمون، یعنی مردم همیشه تو اون سالن سفری پر بود و کنسرتای ما و تمام این جریانات خودمون میدونی که چی کار میکنیم، یعنی جوانان، تشکیلات جوانان، من دختر 14 ساله بودم، هممون میرفتیم در اطراف شهرستان اردبیل تشکیلات جوانان رو تشکیل میدادیم. من خوب یادم در روزنامه جودت یک نشسته نوشته بودم که از اردبیل 3-4 نفر اومد نلی، در نلی ما تشکیلات جوانان به اسلامی تشکیلاتی سازمان بدیم، والا اسمشی که جوری بگم نمیدونم، جمع کردم میگه وقتی اول اینا جلسه کردن یک های 6 تا دختر با چادر اومده بود، بعد بعد از دوبرش جلسه دیگری میتشتیم، گفت 4-5 تا دختر با چارغت روسری 4-5 تا با چادر اومده بودن،
شب ما موندیم نمید. تصور بکنیم من الان نواها اجازه نمیدم جای دور بره. اما خوب ما تو این سن سال رو خانواده ما اجازه میدادن همه جا بریم. رفتیم شب موندیم پرداش پنشیش تا دختر با موی واد اومدن جلسه. این روزنامه جدت نوشته بود. من خودم دقت نکرده بودم به اون یعنی فکر اون نبودم. Sevirem seni Eğer kısmetim olursa Alarım seni Yani bizim ki karıma in hani Pis mirat Hani mi hastan hani mi meden Bekler tabakonya herde değil چیخان پیزیشتیان اچه ها اونجا برای ما درست اصلاحه رو یاد می دادن سروازی یاد می گرفتیم همه ما لباس های پیشانگی پوشیده بودیم با لباس پیشاهنگی دسته بزرگی از جوانان و پیشاهنگ ها و اما خب 14 سال به بالا بودیم می رفتیم سروازخونه خوب یادمه اونجا به ما چجوری افتماس واد کنیم ببندیم بزنیم دستای آخر ما این بود که روی مفصل یک چارگوشهی بود که با اون به اصطلاح هواپیما رو بتونیم بزنیم یعنی همه اینا رو اون زمان زنا اونجا میرد یک دست ما جوانا بودن یک دست زنا بودن زنان بودن در شهر اردبیل که شهر مقوماتی از قدیم بود شهر اردبیل زن بود که پلیس کار میکرد در پلیس کار میکرد و زنی بود که مثلا سریه شاهدوان گفت سریه با قط بلند قشنگ با اون دامن چیندار و بزرگش روی حد سوار میشد و حد قشنگی داشت و بلند از مثل خیابان اردبیل اول بهش میگفتن خیابان پهلوی به اصطلاح خونه مسافرخانه ما هم همونجا بود از اینجا میره زنها همشون نوشتی نامه نوشته بودن اون زمان میگفتن عریضه نوشته بودن که ما میخوایم بریم جنگ اون وقت جنگ بود مثل که در خلخال یا کجا من دقیق شاید یادم نیست همه عریضه نوشتن که ما میخوایم بریم جنگ حالا یه سر زنا میرفتن سباستونه یاد میگرفتن که تیراندازی بکنن مثلا کارهایی که ما میکردیم ما اصلا تئاتر تشکیل داده بودیم در دبیرستان صفوی سالن دبیرستان صفوی تئاتر داشتیم این تئاتر کارگردان ما که بود نمیدونم اما خب هر چی از خونه لباس داشتیم فرش داشتیم نمیدن که امکاناتی داشت همه که این که دیگه میرسیم اونجا تاعت میدادیم من خوب یادم تاعت که دادیم اونجا اسمش وطن یولونگا حالا پیستش که نوشته بود کارگردان که بود تحقیق یادم نیست اما ما اونجا بازی میکردیم مردم تمام اردبیل اونجا جمع میشد این اولا جلسه رفت جلسه میکردیم بعد از اینکه جلسه تمام میشد Dəniz olmaq istəyirəm. Məndən soruşsalar, nə olmaq istəyirsən? Deyərəm dəniz. Səxavətdə dəniz olmaq istəyirəm. Təmənnasız, minnətsiz, hamıya pay verə bilim. Vüsətdə dəniz olmaq istəyirəm. Arzumun sahillərini görə bilim. Xasiyyətdə dəniz olmaq istəyirəm. Dalğalı, fırtınalı, coşğun dəniz. Saçlarını qaya daşlarına sərən məcnun dəniz. Təbiətdə dəniz olmaq istəyirəm. Ləpələri günəşin tellərindən çələn görən, dibinin qumları görünən, həlim, mehriban dəniz. Məddə də, səcrə də tablaşan dəniz.
Məhəbbətdə dəniz olmaq istəyirəm. Göy gözlü, səma dərinlikli, özü sahilli, nəğməsi sahilsiz. Dəniz olmaq istəyirəm. Dəniz, dəniz. شنوندگان عزیز، در این قسمت از برنامه توجه شما را به بخش دیگری از خاطرات استاد پروفسور صابر نباغلو، عضو رهبری فرقه دموکرات آذربایجان، در مورد تاریخ و چگونگی پیدایش فرقه دموکرات آذربایجان و از پی آن تشکیل اولین حکومت مردمی در کشور کثیرالملی ایران، آذربایجان ملی حکومتی جلب می‌کنیم. Hükümet benim hatırımın neyse kalır. Bir şeye adam təəssüf edeyim. Bilirsiniz mi? Milli hükümetini bu anlar çok şeyler deyirlər, çok şeyler yazırlar. Ben bunu güzel şeyle istedim ki, burada belki esaslandıran. Yaxşı bəhrə üçün mümkün zəmin lazımdır. Sağlam toxum lazımdır. Bir de ustad bağban lazımdır. Herkes bizim o milli hərəkatımızı harasa koşursa, kimizə təsir altında olubsa, da olan yaradırsa deyirsən, mənə belə gəlir ki, bunlar tarixən böyük bir səhifə yol verilir. Çünki o zəminin özündə, o adamların özündə, əgər buna zəmin olmasaydı, belə bir hərəkat meydana gəlməzdi. İndi niyə biz inkar edək ki, mənim hatta o zaman cavan uşaqların yadındadır ki, kənddə elə zülmlər var idi ki, bilmirəm, bu sözü olan dilinə gətirməyə də bir qədər, hatta indinin özündə qalmış sıxılır. Məsələn, ərbabın oğlu gəlir kənddə qəşək gördüyü bir qıza sualsız cavabsız məsələn götürüb aparırmış. Hətta belə bir şey var, kəndli balası evlərindən sonra o məcbur edilmişlər ki, məsələn, gəlin bir neçə gün geçsin ərbabın oğluna olsun, sonra gəlsin onun həyatı dolaşırsın. Axı biz deyirik ki, belə gəldi, elə getdi. Belə deyil axı, o zamanki şərait, o zaman qızaşanın yarattığı mühit, elə bir vəziyyətdir ki, axı insanın artıq yaşaması üçün, xüsusilə aşağı mənsub olan adamların yaşaması üçün mühit çox dardır. Və mən sonradan indi biz, bəlkə deyil, o məsələyə belə toxundum. Açı ki, bu elə bir vəziyyət yaranmışı, ümumiyyətlə Azərbaycan dilində danışmaq, Azərbaycan haqqında fikirləşmək, Azərbaycan milli varlığı haqqında düşünmək bir böyük bir cinayətə çevrilmişdir. Və buna görə də bunun axı hər adam dözə bilməzdi. Demək, mən o milli hükümətin yaranmasını çox belə tarixən hadisələrinin, İctimai hərəkatın qanun inkişafını bir nəticəsi kimi mənə belə yəcək qiymətləndirmək lazımdır. Valla doğrudan da o yaranından sonra özünü doğurdu. Nəyinə? Xalqın mənafiyinə, xüsusilə aşağı kitlərin, zəhmətkeşlərin mənafiyinə. Hər gün gördüm yəri acıranım, görmədim bir ayda maralım. Hər gün gördüm yəri gözəlim, görmədiyim bir ay, pəncərəni açan, ay yar, açım baxıb qaçan, mən baxıram uva, ay gözəlim, bir də baxıb qaçan. Əgər milli hökumətin həyata keçirdiyi tədbirlərdən söhbət açmalı olsaq, Azərbaycan Dövlət Darülfununu yaratdı. O, Azərbaycan Milli Filarmoniyasını yaratdı. Azərbaycan Milli Teatrını yaratdı. Məktəblər açdı, saraylar açdı. Savadsızlara savad vermək üçün əməlli başlı tədbirlər gördü. Kətliyə torpaq verdi, fəaliyyə iş verdi, tələbiyə mədəniyyət verdi. Bunların hamısı elə islahatlar ki, bu xalqın həyatı ilə bağlı olan bir islahatlar. Ona görə də xalqı bu rejimə, milli hükumətə həddindən artıq möhkəm tellərlə bağlayan məsələlər idi. Qərənfil pəncəyə bəncə, ay yar, kim sevərsə minəncə.
kime tapşırım ki? Nazlı yarım saklasın gelince. Bu təəssüf ki, indi bir tərəfi qeyd eləməliyik ki, Azərbaycanda yaranan milli hökumət çoxlarının bağrını çatdadırdı. Hətta Azərbaycanın qonşuluğunda olan bir sıra ölkələrdə belə Azərbaycan milli hökumətinə qarşı xoş münasibət yox idi. Hətta bu şimalı Azərbaycanla qonşu olan respublikaların özlərində belə Azərbaycan milli hökumətinin gözü görməyənlər vardı. Çünki o, onlarda belə təsəvvür yaranırdı ki, əgər Azərbaycan vahid bir Azərbaycan dövləti yaranarsa, onda o zaman onlar onun kölgəsində qala bilərlər. Ona görə də onlar da hiç bunu istəmirdilər belə. İş də belə gətirdi ki, 1946-cı ildə siz bilirsiniz 15-ci məclisə seçkilər bahanəsi ilə belə qərara gəldilər ki, güya qavam hökuməti Azərbaycanda seçkilər zamanı əmniyyət yaratmaq üçün İran qoşununu göndərməlidirlər Azərbaycana. Bax, mən deyərdim ki, bu milli hökumətin taleyində çox bədyüm rol oynayan bir hadisə oldu. Təəssüf doğuran orası oldu ki, bizim hətta arxalandığımız, mən deyərdim, biz deyəndə mən bizim o demokratik hərəkatı deyirəm, arxalandığı, ümid bəslədiyi qüvvələr belə əllərini milli hökumətin arxasından çəkdilər. Və bu isə təbii ki, milli hökumətin o böyük qüvvə qarşısında tək qalmasına səbəb oldu. Və mən sizə bir şey deyim, Milli hökumətin rəhbərləri xüsusilə pişəvərinin fikri var idi ki, baba, siz bizə silah verin, heç bizdə işiniz olmasın, biz İran qoşunundan bacararıq özümüz. Özü də o doğrudan belə idi, çünki o təkcə Azərbaycan ki, qoşunun gücü çatmayan bir məsələ olsa da, o zaman İranda xüsusilə ordu arasında aparılan işdə rejimə qarşı qəribə bir müxalifət var idi. Ona görə də Azərbaycanda əgər balaca bir hərəkət olsaydı, orada olan qüvvələr Azərbaycan ordusunu, Azərbaycan fədailərini müdafiə edəcəkdilər. Amma onu qoymadılar. Dediyim kimi, hətta dost hesab elədiyimiz qüvvələr belə məsləhət bildilər ki, müqavimət göstərməyin, tərk silah olun və s. Qaldım səni arzilər İnsanlar bu can uyulmaz deyəlim Qoy baxsın Maralın dursanlarca boyulup naz deyarım Uy baksın tam arzulayar Karanfil pence Ay ara yar kim sever seni bence Kime tapşırım ki nazlı yarım saklasın gelince Bu Azerbaycan'a çok baha başa geldi. İran orduları elə Zəncana daxil olandan bəri başlarına qətlanma. Çoxları evinin eyvandan atdılar. Şeyx vardı onu öldürdülər. Qırğına başladılar. Ölüm, qan. Hətta onlar Təbrizə gələnə qədər elə bir qan seli yaratmışdılar ki, Təbrizin özünü o sel yuva para bilərdi. Amma buna baxmayaraq, hətta fədailər yenə müqavimət göstərdilər. Hətta Miyana cəbhəsində əməlli başlı müqavimət olmuşdu. Amma buna baxmayaraq, yenə də biz məcbur olduq. Yəni, müqavimət göstərmədilər. Göstərsəydə gələ müəyyən dövrüşün bunlar öz ideyalarını, ümidlərini doğrulda bilərdilər. İran qoşunları Təbrizə gələndən sonra indi biz az çox orada olmasaq da aldığımız ədəbiyyatdan həddindən artıq böyük qırğınlar olub. Hətta elə küçüyə keçən çıxanda məsələn eşidəndə ki, fədai elə onu orada məhv eləyiblər. Və bəzi mətbuatın yazdığına görə demək o dövrkü prosesdə təqribən 25 min adam qırılıb. Və 100 minə qədər adam isə yerindən, yurdundan göndəriblər sürgünə. Bədrabada göndəriblər, Cənuba göndəriblər, Gürüz İlan Məliyən yerlərə göndəriblər ki, onlar istəyiblər ki, Azərbaycandan əslən o toxum kəsilsin. Hə, ona görə də bu, Azərbaycan üçün həddindən artıq böyük bir zərbə oldu və Azərbaycan Demokrat Firqəsi belə məsləhət bildi ki, təbii ki, fəaliyyəti dayandırmaq olmazdı. Çünki bu, xalqın istəyidir. Ona görə də 1947-ci ildə bir mühacirət dövrü başlandı. Azərbaycan Demokrat Firqəsi də elə o bura keçən fədailərlə birlikdə gəldi demək, burada yaxşı yollara yenə imkan verdilər ki, fəaliyyət göstərməyə. Azərbaycan Demokrat Firqəsi 1947-ci ildən özünün burada fəaliyyətini davam etdirməyə başladı.
Firqənin buradakı fəaliyyəti ilə əlaqədar çox şeydən danışmaq olar, amma mən bir iki cəhətə istəyirdim toxunam. Bir burasında əsas məsələ burasındadır ki, o qoymadı ki, oradan gələn qüvvələr pərakəndə olsun, bir-birindən bixəbər olsun, bir-birinə laqeyd olsun. Elə bir mərkəz yaratdı ki, onlar demək görüşmək imkanı tapdılar, qovuşmaq imkanı tapdılar, dərdləşmək imkanı tapdılar. Bax, bu işin bir tərəfi idi ki, onların hamısı o firqənin yerlərdə olan o təşkilatların, rayon komitələrinin vasitəsilə bunlar yenə öz əlaqələrini saxladılar mərkəzlə. Bu işin bu tərəfi çox qüvvətli idi, belə mənalı idi, ona görə də qoymadılar pərakəndə olsun. Qaranla indi biz baxıb görsək, o zaman demək firqənin Azərbaycanın bir sıra rayonlarında özünün komitələri var idi. O komitələrdə gəlirdilər, yığışırdılar, söhbət edirdilər və o mübarizəni davam etdirmək haqqında bunların demək aralarında çox böyük razılaşmalar olurdu. Mərkəzi komitə həcmində isə mən bir iki cəhəti xüsusilə istəyərdim qeyd eləyəm. Bir cəhət burasında idi ki, o zaman demək xışın dalından tutaq ki ayrılıb fədai tüfəngi götürən qardaşımız bəlkə də 4 sinif, 5 sinif savadı yox idi. Amma mübarizə həcmi var idi, döyüş həcmi var idi, fədai tüfəngini idarə eləmək qabiliyyəti var idi. Bəs bunların indi elə bu mühitdə mi o səviyyədə qalmalı idilər? Təbii ki, yox. Onlara imkan vermək lazımdır ki, öz qabiliyyətlərini elm sahəsində və başqa sahələrdə inkişaf elətdirsinlər. Sənaye sahəsində mühəndis olsun, həkim olsun və başqa bu ixtisaslara yələnsinlər. Mərkəzi komitənin demək apardığı iş bu cəhətdən xüsusilə uğurlu olmuşdur ki, demək o fəaliyyət göstərdiyi ildə xüsusilə bu 92-ci ilə qədər demək bizim burada olan mühacirlərin ailəsində olan cavanları, hətta müəyyən yaşa çatmış fədailəri belə sənətə çatdırmaqda, elm və mədəniyyət olaraq verməkdə çox böyük iş gördü. Bizim sıralarımızda mühəndislər yetişdi, həkimlər yetişdi. O zaman çox maraqlı idi. Bakının hansı bir xəstəxanasına getsəydin, orada mütləq bir ya bir iki İranlı həkimə rast gəlirdin. Və bu da bizim üçün böyük təminat idi. Çünki orada özü qərib hiss eləmirdin. Məsələn, eşidən ki, doktor Bəhram, məsələn, Şamoşkadadır, sən artıq elə bil ki, bütün məsələlərin həll olub. Ona müraciət edirdin. O da kömək edirdi, demək bu cəmiyyətdir, millətdir, bunda xəstəsi də var, sağlamı da var. Ona görə onların əliyinə biz böyük işlər gördük, böyük bir ordu yarandı, savadlılar ordusu yarandı. Ağlayarsa belə bir nalə ilə xaqanlani Qorxuram gözləşi kəsin, onu tufana qarib, aman aman Bu səviyyədə qalmadı savadlanma, demək o zaman Ali məktəbdə təhsil alanların çoxu özlərinin savadlarını artırmaq üçün elm sahəyə daha çox müraciət elədilər. Çünki bilirsən, onlarda elmə böyük həvəs vardı. Onların sırasında nə qədər elmlər namizədi, nə qədər elmlər doktoru yetişdi, onların sırasında nə qədər şərq aləminin elmi təhlilini verən gözəl bizim alimlərimiz yetişdi. Və ona görə də bunların hamısında mən deyərim ki, bu və ya başqa yolla Firqənin, Mərkəzi Komitəsinin doğrudan da böyük rolu olub və onu da biz heç tarixi bir həqiqətdir, onu nə danmaq olar, nə də ki, arxaya vurmaq olar. Yorulmadım döyüşdə, güllələrlə görüşdə, sanma qəti yürüşdə tamam məqlubam qardaş. Sən dönüb sarı simə, məktub yazmırsan demə, mən həm zilə, həm bəmə yaxın məhbubam qardaş. Gözüm xatirə dolu, sözüm xatirə dolu, özüm xatirə dolu canlı məktubam qardaş. Ömrüm keçdi şimalda, gözüm qaldı visalda, gəssəm də hər mahalda, dedim canubam qardaş. Bəli, ulu sənətdə, karvan yolu sənətdə, naxış dolu sənətdə, nadir üslubam qardaş. Dərdim oldu bir çətən, məşrub iç dedi yetən, dedim şən olsa vətən, özüm məşrubam qardaş. Mən ki oddum, atəşdim,
bir ağlar yok, güleştim. Dünem doğan güneştim, sabah grubam kardaş. Salam hocam, uyulmaz da yarın, koy baksın tamarın. Maralın dursanlar hocam, uyulmaz da yarın, koy baksın tamarın zırlayın. Kara fırpeceye bence, ay yar ay yar, kim sever seni bence. Siz bilirsiniz ki bir zaman Hizb'in Demokrat Firkası arasında müeyyen, ben derdim ki belki de anlaşılmazlık ben derdim buna. Çünkü şimdi ben indiki zihnine bakanda onların hiçbirisi ben menfiz de bilemiyorum. Çünkü olur da hadise deyip hadiselerin koynunda adamlar elenir, sirkelenir, elenir. Nece diyor, yağı yağı suda çıkır, ayranı ayranlık olur. Bu hadise ile Hizb seviyesinde de oldu, firka seviyesinde de oldu. Ama esas başlıca bir cihat ondan ibaret idi ki, demek o zaman firkanın faaliyeti için bir kadar mehdudiyet yarandı. Bu mehdudiyet ondan irade gelir ki bizim Hizb'den olan rehberler bir sırası bu fikirdeydiler ki bir ülkede iki Marksist parti olmaz. Ona göre de onların fikri belliydi ki öyle bir defeli Azerbaycan Demokrat Firgesini birleşsinler Hizb-i Tude İran'dan, onun dahilinde bunlar faaliyet göstersinler. Bu tabii ki bu menfaat için ben şahsen ben kıymetlendirmedim. O saadede iş yaparmak olardı. Ama burada bu firganın büyük enenesi vardı. Bu firganın rehberi altında milli hükümet yaranmıştı. Bu firganın rehberi altında ne kadar büyük islahatlar hayata geçirilmişti. Onu da inkar etmek mümkün değildi. Ve çok yakışı ki onlar yığıştılar bir yere, böyle bir reyat geldiler ki Azerbaycan Demokrat Firgesinin adı saklanılmadı. Öyle o dövrden de böyle bir rey yarandı. Hizb-i Tude İran'ın Azerbaycan Teşkilatı, Azerbaycan Demokrat Firgesi. Burada öyle öz adıyla müstakil şekilde bu demek faaliyet göstermeye başladı. Sonra o zaman böyle bir rey de yarandı ki madem dersiniz ki siyasi teşkilat mesela faaliyet için o kadar geniş meydan yoktu. Böyle bir rey yarandı ve burada çok ağırlı bir adım atıldı. Demek İranlı Siyasi Muhacirler Cemiyeti yarandı. Hal bir yer aparan köylü gülistan'a terap. Hal bir yer aparan köylü gülistan'a terap. Tutan evvel şahandan şeker canan'a terap. Yüreğim düştü ki derdi bel ortasına. Gel gider kaşına gelsin su perişan atarım. Can şetilliler çıkar. Başımın üstüne tez gel gözlerim. Gözlerim tez çıkar canımı rüzgar atar. Yusuf'u cazbeledi bil ki Züleyha yuhusun. Şehdi kellaldan onu Müsra'yı o sehman atar. Bu cemiyette demek ile rehberi yiyen faktik olarak ile yine o müeyyen mübarizah mektebi geçmiş adamlarıdı. Firganın dahilinde demek müeyyen tecrübe kazanmış adamlarıdı. Ve onların karşısında duran problemler de ile tekriben Firganın karşısında duran problemlerdi. İntihası böyle değiştiler ki demek İranlı siyasi muhacirler cemiyeti yarandı. O da faaliyete başladı. Demek bir müddet doğrudan da büyük faaliyet gösterdi. Demek o firkadan sonraki dövrün problemlerini halletmekte demek onlar hadin artık böyle iş gördüler. Yeni kadrlar yetiştirdiler, teşkilatı koymadılar dağılsın. Mesela size ben bir fark diyeyim, şimdi yadıma düştü o. Bizim öyle firka zamanı, aman o İranlı siyasi muhacirler cemiyetinin zamanı bir sıra uşaklarımız bu İvanov'da olan internet mektebi vardı. Bu öyle bir nüfuzlu mektebidir ki o dünya miqyasında demek o bu mübarizə aparmış, məhv olmuş. Məsələn, o mürtəci rejimlər tərəfindən güllələnmiş, edam olmuş adamların uşaqları orada gəlib tərbiyə olurlar. Demək, oxuyurlar, savadlanırlar. Məsələn, orada bizim uşaqlara da yer verdilər. Yetlər orada oxudular, İvanov internatında.
Orada bizim yaxşı uşaqlarımız yetişdi. Bilirsən, bunu indi sonradan ayrıdır yozmağa heç bir ehtiyac yoxdur. Bu sənə yer durub, sənə savad verib, 10 illiyi qutarmışsan, getmişsən institutda. Sən burada nə mənfi şey axtara bilərsən? Ona görə də onu elə də qiymətləndirilməndə də mən şəxsən razı deyiləm. Onların demək fəaliyyətində həddindən artıq müsbət cəhətlər olub və onu da qiymətləndirmək lazımdır. Ağaclar mazılar, könlüm səni arzılar. Ağaclar mazılar, könlüm səni arzılar. Bir salam ucam uyulmaz deyərim, qoy baxsın tamarım. Maralın dursalan ucam uyulmaz deyərim. در کشور چند ملیتی ایران باید حق تعیین سرنوشت ملت‌های ساکن کشور کثیرالملل ایران به رسمیت شناخته شده، نظام حکومتی ایران به یک دولت فدرال تبدیل شود. خلق‌های ساکن ایران باید حق شرکت در اداره منطقه مسکونی خود را به دست آورده، از حق تحصیل به زبان مادری بهره‌مند گشته و شرایط مناسب برای رشد فرهنگ ملی ملت‌های ساکن ایران به وجود آید. آذربایجان در مبارزاتی که ابتدای قرن بیستم برای تبدیل ایران به یک کشور دموکراتیک آغاز گردید، شرکت تعیین کننده داشته و نقش ویژه‌ای در سرنگونی سلطنت مطلقه و استقرار قوانین مشروطه برای اداره کشور ایفا نمود. جنبش ستارخان، قیام شیخ محمد خیابانی، نهضت پیشوری کبیر در مبارزه برای آزادی و دموکراسی در ایران از جایگاه ویژه‌ای برخوردار است. در طول تاریخ در مبارزه علیه دیکتاتوری تمام خلق‌های ساکن ایران شرکت داشتند و پیروزی در این مبارزه به دموکراتیک شدن کشور ایران منتهی خواهد گردید. مبارزه برای دموکراسی تنها یک مبارزه سیاسی نیست، بلکه در این حال مبارزه است برای دستیابی به عدالت اجتماعی. حزب دموکرات آذربایجان یکی از سازمان‌هایی است که در این مبارزه شرکت دارد و طی سال‌های مهاجرت که حزب دموکرات آذربایجان در حفظ و نگهداری خودکوشا بود، صفوف آن با نسل‌های دوم و سوم جایگزین می‌شود و فرقه ما در باکو، شیروان، سالیان، نفتچالا، گنجه و بسیاری شهرهای دیگر فعالیت خود را حفظ و ادامه داده است. شعب فرقه در شاماخو و زاکاتالا مجدداً برپا شده است. بین مرکز فرقه و این شعبه‌ها تماس منظم حفظ می‌شود. بدین ترتیب در مبارزه علیه دیکتاتوری تمام خلق‌های ساکن ایران شرکت داشته و پیروزی در این مبارزه به دموکراتیک شدن کشور کثیرالملل ایران منتهی خواهد گردید. مبارزه برای دموکراسی تنها یک مبارزه سیاسی نیست، بلکه در عین حال مبارزه است برای دستیابی به عدالت اجتماعی. Danışır Azərbaycan Demokrat Firqəsi. İn səda, sədai firqəyə demokrat Azərbaycan است. Mavi işıq. Nure abi.
nasıl değil? Bəsdir həsrət dedik, ayrılıq dedik. Bəsdir gələcəkdir, azadlıq dedik. Hər gün qucaq-qucaq, kədər qəm yedik. Bu qədər olmayar, qəlbi yumuşaq. Gedək düşmən üstə silahlanaraq. Ay getdi damadan, saldı qəmmadan. Əştir araz deyib, əryat qopardıq. Əngə gəlib, yoruldu artıq. Ömrün payız çağı, gəldi qocaldıq. Deyişən, vuruşan şehirlər yazar. Gedək düşmən üstə silahlanaraq. Əştir anaların bağrı qan oldu. Ölkə başdan başa bir zindan oldu. Uşaqlar qırpıdan yarımcan oldu. Yoxdur saadətdən nə səz, nə sonra gedək düşmən üstə silahlanaraq. Vidat təhlükəmindən baş götürüb gedək. Hər kim vətən dedi, inandıq ona, getdik arxasınca biz yana yana. Yandır xəyanətin alovlarına, bizdən gireydidir o ana torpaq, gedək düşmən üstə silahlanaraq. Bununla da Azərbaycan Demokrat Firqəsinin internet radiosunun bugünkü verilişi sona yetir. Sizə xoş günlər və xoş əhval-ı ruhiyyə arzusu ilə sizdən ayrılırıq. Sağlıqla qalın, gələn həftə bu vaxt efirdə yenidən görüşənədək. Gözəllər işlə sənin şöhrətin düşüb dilə. خب شنوندگان عزیز، برنامه این هفته فیرگه رادیوسو، رادیوی اینترنتی فرقه دموکرات آذربایجان در اینجا به پایان میرسد. تا هفته آینده شاد و خوش و خرم باشید. Onda gözəl cavabə doğrayacaq, bay-bay. Mən aşıqam halına, üzdən qoşa xalına. Mən aşıqam halına, üzdən qoşa xalına. Lala bənəfşə etməz, yarın gül cəmalına. Lala bənəfşə etməz, yarın gül cəmalına. Fillərin yandaraq, elə dərdimə çaraqız. Ay qaşı gözü qaraqız, gəl elə dərdə çaraqız. Fillərin yandaraq, elə dərdimə